Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV Xəbərin bu həftəyə olan sonuncu buraxılışını təqdim edirik. 20-ci əsrin ən dəhşətli hadisələrindən biri olan Xocalı soyqırım aktının törədilməsindən 31 il ötür. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri 366-cı motatıcı alayının iştirakı ilə Xocalı şəhərinə hücum edib dinç əhaliyə qarşı soyqırımı törətdi. Müasirəyə alınan şəhərin 2500 sakini xilas olmaq üçün Ağdam istiqamətində hərəkət etsə də pusquda dayanan mənfur düşmən dinç sakinləri gülləbarana məruz qoydu. Beləliklə 63 uşaq, 106-sı qadın, 70-i qoca olmaqla 613 Xocalı sakini amansızcasına qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi, 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirdi. 487 nəfər yaralandı, 1275 nəfər əsir götürüldü. Girov götürülənlərdən 150 nəfərin taleyi bugünədək məlum deyil. Bir şəhər, bir qəsəbə, 8 kənd, 2495 yaşayış evi, 31 sənaye obyekti, 15 kənd təsərrüfatı obyekti, 20 təhsil, 14 səhiyyə müəssisəsi, 56 mədəniyyət, 5 rabitə obyekti dağıdıldı. Rəsmi hesablamalara görə Xocalı şəhərinin işğal edilməsi ilə Azərbaycan dövlətinə və vətəndaşlarına 140 milyon manatdan artıq ziyan vuruldu. 20-ci əsrdə bəşər tarixinə Xocalı soyqırımı kimi daxil olmuş qanlı faciənin 31-ci il dönümü ilə əlaqədar olaraq Prezident İlham Əliyev soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış abidəni ziyarət edib. Dövlət başçısı Xocalı soyqırım abidəsinin önünə əkli qoyub, faciə qurbanlarının xatirəsini ehtiramla yad edib. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi sosial media səhifələrində Xocalı soyqırımı ilə bağlı video paylaşıb. Videoda Azərbaycan və İngilis dillərində Xocalıya ədalət mesajı yer alıb. Xocalı soyqırımı qurbanlarının xatirəsi ənənəvi olaraq ölkə üzrə bir dəqiqəli sükutla yad edilib. Bakı vaxtı ilə saat 17-də ölkə ərazisindəki avtomobil yollarında nəqliyyatın və piyadaların hərəkəti dayandırılıb.
31 il öncə pənah yerinə düşmənin zülmündən qurtulanların bir çoxunun son mənzilinə çevrilmiş Ağdamın Şelli kəndinə yenidən səfər edən Xocalılara yol yoldaşı olduq. İllərdir dağ boyda dərd yükünü çinlərində gəzdirən bu insanlar öz doğmalarının məzarı ilə baş-başa qalıb için-için ağladılar. Qətliyama məruz qalmış insanların imdad yeri pənahgahı olan Şellidən hazırladığımız reportajı təqdim edirik. Biz yola çıxanda saat 6 olardı. Yol boyu bizi əsl fevral havası, daha doğrusu Xocalı havası müşayiət edirdi. Qarlı, sərt, dondurucu. Sürücümüz dedi ki, ağlınız Bakıya getməsin. Buraların havası yaza qədər belə olur. Nəhayət, 3 il sonra özümü işğaldan azad olunmuş ərazilərə gəlməyə hazır hiss etmişdim. Hava işıqlaşır, qar bərkiyir, yol uzanır. 28 illik yolu 5 saada qət etmək asan deyil axı. Cəsədə dönmüş evlərin arasından uzanan hamar yolumuz az dolaşığa düşməmişdi. 20 yanvardan çıxıb, 26 fevraldan dönüb, 27 sentyabr, 8 noyabrdan keçib gəlib. Nəhayət, 26 fevral 2023-cü il. Biz Xocalı şəhidlərini ziyarət etməyə gəlmişik. Bu dəfə yazacağımızı, deyəcəyimizi gözümüzlə görməyə. Gördüyünüz ərazi Əsgəran rayonudur. Bu təpələrin arxası isə Xocalı şəhəridir. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə həyatını itirən 613 nəfər Xocalı sakini məhz bu təpənin üzərində. Xocaldan Əliyalın başı açıq qaçaraq bu təpəyə qədər gəliblər, lakin burada düşmən hiləsinə tuş gəlib həyatlarını itiriblər. Bugün bu əraziyə gələn, öz doğmalarının ruhunu səsləyən Xocalı sakinlərinin hər birinin ailəsindən ən azı bir nəfər məhz bu ərazidə həyatını itirib, bu ərazidə onların həyatları donub həmin gecə. Lakin o gecədən fərqli olaraq bugün, bugünkü tarixdə Əsgərana da, Xocalıya da günəş doğub. Yeganə təsəllisini bağrına sıxıb gələn Xocalı sakinləri o dağı, Şorlu təpə dedikləri yeri, kətiyi gördükcə yaşadıkları dəhşətli gecəni yenidən xatırlayır, ah nalə edirdilər. Burada gələn səslər yalnız ağlaş səsi deyildi. Həyatlarını ikiyə bölən dəhşətli gecəyə, o taliyə üsyan səsi idi. Mən yaralandım, iki evladım yaralandı, həyat yoldaşım da yaralı idi. Bəri gəldi ikinci güllə dəyəndə başından, orada şəhid oldu. Hə, oradan bir təhər çıxdıq, bax burada bizi qarşıladılar. Kətik var, kətik kəndi, onun altı ilə meşədir. Bu meşə ilə gəldik çıxdıq, bu qabaqda da ermənilər səngər qurub gözləyirmiş bizi. Bircə günləçin çıxmağı elə bir vəziyyətə başqa çalar verir. Sanki elə həminki gündür, həminki qar, həminki palçıq. Həminki gecə məndən 613 şəhidin üçü mənimkidir. Biri atam, biri gəlinimiz, biri əmim qızı. 150 gündə biri mənim qardaşım, dədəndəyə qədər də bir səs soraqda ala bilməmişik. Fevralın 13-ü Xocalı ilə hava əlaqəsi də kəsildi. Şəhərin başı üzərində çoxdan qara buludlar fırlanırdı. Erməni ilə çox yaxın məsafədə, Noragüh tərəfdə yaşayan Məmişovlar ailəsi bu səbəbdən qohumları ilə yerləşir. Ara sıra Xocalının keşiyində dayanan oğluna xörək hazırlamaq üçün evinə gələn ana həmin gün oğlunu sonuncu dəfə görür. Gecə saat 11-in yarısı idi, hər tərəfdən birdən, elə bil ki, müxtəlif çaplı silahlardan atışma başladı. Hamı anladı ki, bu artıq o deyil, əvvəlki atışmalara bənzəmədi. Bir müddət keçəndən sonra hamı pərən-pərən oldu. Heç atamı görmədim, elə bil atamın səsi hələ də indi qulağımda deyilə bilə məni çağırır. Hamı gəldi meşəyə, meşədə də ki, orada da bir də başqa dəhşət idi. Elə bil ki, sanki hər kəs unutmuşdu Xocalı əhalisini. Bu, yalnız bir ölkənin coğrafi xəritəsinə, sərədlərinə təcavüz deyildi. Həm də bir gecədə, eyni gündə fərqli talilərə, həyatlara, yüzlərlə insanın arzularına təcavüz idi. Heç bir mənada bağışlanılmayan canilikdir bunun adı. Qızımın yaş yarımı var idi. İkinci qızıma hamilə idim. O vəziyyətlə mən bax burayla gəldim, anamla gəldim, amma qardaşım gəlib çıxa bilmədi. Qardaşım da təzə evlənmişdi, yoldaşı şəhid oldu. Qızım yaş yarımındaydı,
soskası var idi da əlim. Deməli ki, anam bunu belində bağlayıb gətirirdi. Uşağın soskası yerə düşdü, qaranlıqda bir çətinliklə, əlimizlə belə-belə qarın üstünü axtarıb o cür tapmışdıq. Sonra ikinci qız dünyaya gəldi, mən ona soska vermədim, əmcik vermədim ona. Qaraqayadan Xocalı faciəsinin yaşandığı ərazidən ölmüş evlərin arası ilə dolambac bir yolla Xocalı qurbanlarının huzuruna gedirik. Üfüq aydın, səma açıqdır. Xocalının bir addımlığında Ağdamın düz ürəyindəyik. 28 il ürəyimizin qanayan yarasının qaysaq bağladığı, Xocalı qurbanlarının ruhlarının duaya, şükürə, əzlərinin sığalına qovuşduğu məkandayıq. Ağdam şəhərinin Şəhidlər xiyabanında. Atamın cəsədini 2 gün sonra gətirdilər Ağdam xəstəxanasına. O artıq donmuş vəziyyətdə idi. 2021-in oktyabr ayında deməli biz ziyarətə gəldik. Gəldik dəhşət bir, indi siz görürsünüz belə döyüldü də, dəhşət bir yer idi. Hər yer çuxur-çuxur idi. Deməli məzarların baş tərəfləri hamısı qazılmışdı. Bütün məzarların başını qazıb, baş hissəsini bu alçaqlar qızıl dişaqlarılmışlar. Yəni sümüklər hamısı üzdə idi. Bunu təzədəndən bir növü bastırıb bərpə eləyildi. Birinci güllə dəydi, bu boşundan dəymişdi, gəlirdi. Ama ikinci gülə başından dedi, orada da gəlin tapışdı. 2 uşağım yaralıydı, qar. O uşağın birini verdim, o böyük oğluma. Dedim, sən bunu götür, get. O birisindən mən yaralı götürdüm, ikimiz də yaralı. O böyük oğlun yerini bilirdi də, harada qalıb. Bizi gətirib balınsaya qoyandan sonra gedib gətmişdilər, beydi. Neçə gün hadisədən sonra onun böyük oğlu əlinin qanını yumurdu, kanana mənə qalıb. Qardaşım, ailəsi, 2 uşağı. Bu günə qədər onların taleyindən bir xəbər yoxdur. Onun bir övladı gəldi, Mehdi. Əliyin Mehdi, Firdosi oğlu. O da atamla girov düşəndə, atam da girovluqda olub. Uşaq ağlayıb, atam deyibdi ki, ermənilərə, əskərəndə, ki, o mənim nəvəmdir. Deyiblər, adın çağır. Gör sənə cavab versə, verməsə sən öldürəcəyik. Mehdi, Mehdi deyib, o da ata, baba, baba, 4 yaşın içində idi onda. Biz 5 sutka orada mühasirədə qalandan sonra çıxmışıq. Mən də, o yoldaşım da, qardaşım da. Yəni, haradasa 300 nəfərdən bir 30-35 nəfər sağ çıxdı. Mənim qonşumun 3 dənə körpə uşağı var idi. İmamsız yadıma düşəndə adam dəhşətə gəlirdi. Murad əmi nə vaxt çıxacaq? Murad əmi nə vaxt su olacaq? Artıq 3 ildir ki Ağdamında donmuş suları əriyib, durulub və artıq buranın da havasında bir yaz nəfəsi duyulmaqdadır. Nəzakət xanım əzizlərinin məzarını tapıb, amma təlaş içində yenə məzar axtardığına şahid olduq. Yaxınlaşanda aydın oldu ki, o video zəng edərək başqa bir qohumunun anasının məzarını axtarır. Ağlama. 28 illik həsrətin vüsalı yaşanırdı burada. Ruhu ruhuna həsrət qalmış doğmalar xəyalən qucaqlaşır, o qarlı gecənin sabahından, o soyuq qışın yazından, Əliyalın xalqın illər boyu böyüyüb, bərkiyib, dəmir yumruğa çevrilməsindən, işğaldan usanmış millətin zəfərindən danışırdı bir-birinə. Maya İmran, Sənan Kərimli, ATV Xəbər. Səhər saatlarından etibarən Xocalı faciəsi qurbanlarının şərəfinə ucaldılan Ana Harayı abidəsini minlərlə insan ziyarət edib. 3 ildir ki soyqırım qurbanlarının ziyarəti fərqli abhavada, kədərlə yanaşı qalib ölkəyə xas qürur hissi ilə müşahidə olunur. Çünki rəşadətli ordumuz torpaqlarımızı düşməndən azad edib, ölkəmizin ərazi bütövlüyü bərpa olunub, şəhidlərimizin eləcə də Xocalı qətliamı qurbanlarının qanı yerdə qalmayıb.
1992-ci ilin bugünü erməni silahlı dəstələri müxtəlif növ texnikalarla Xocalı şəhərinə daxil oldular. Onlar dinc əhaliyə divan tutdular və nəticə olaraq 613 nəfər həlak oldu. Bu faciədən sonra ucaldılan Xocalı abidəsini isə hər il minlərlə insan ziyarət edir. Vətəndaşlar, ölkə rəsmiləri, eləcə də ölkəmizdə akreditə olunmuş diplomatik missiya təmsilçiləri səhər saatlarından Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar paytaxtın Xətay rayonundakı Anaharayı abidəsini ziyarət ediblər. Onlar abidənin önünə gül dəstələri düzərək faciə qurbanlarının əziz xatirələrini ehtiramlanıblar. Birlikdə müraciətimiz oldu bu dünya ictimaiyyətinə. Bir daha onların yadına saldıq ki, bu dünyada Xocalı soyqırımı dahi təkrar olmasın deyə biz dünya ictimaiyyəti buna çağırdı. Və inanıram ki, inşallah dünya ictimaiyyəti bundan dərs götürəcək və bu Xocalı faciəsi kimi hadisələr dünyada baş verməyəcək. Türk millətinin ən yakıcı acılarından birisi de hiç kuşkusuz Xocalı katliamıdır. Karabağ'ın Ermeniler tarafından işgaliyle başlayan katliamlar, yüz binlerce kardeşimizin evleri ve dede baba yurtlarından sürülmeleri hüznümüz ve kederimiz olmuştur. Yurtlarımdan çıkamazlar. Yen olalım, sana can vatanı alalımdır. Kurban olsun canım sana. Qardaşım Əvlov Məzahir Yağuloğlu 23 yaşında Xocalı xüsusi təyinatlı polis bölməsində işləyirdi. Bəzən deyirlər ki, bir daş parçasının yazılan bir neçə sözdən ibarət olan cümlə hər hansı bir insana təsəlli ola bilərmi? Bəlkə də bunu çoxları yox ola bilməz deyər, amma mən bir şəhid bacısı kimi həqiqətən də bu daş parçası bizim üçün biraz təsəllidir. Bizə təsəlli verir 2-ci Qarabağ müharibəsi. Biz gənclər bütün dünyaya biz bu Xocalı hadisələrini tanıtdırmağı özümüzə borc bilirik. Bütün şəhidlərlə fəxr edirəm, qürur duyuram ki, bugünkü gündə sərbəst yaşayırıq. Xocalının qisası alındı, 20 yanvar şəhidlərinin qisası alındı. Məndən küsdü soyadım. Namərd olsun qoy adım. Səni necə oyadım? Layla Xocalım Layla. Ölkəmizdə yaşayan xarici ölkə nümayəndəlikləri də dərdimizə şərik olmaq üçün Anaharayı abidəsini ziyarət ediblər. Meksika Azərbaycan xalqı ilə həmrəydi. Bunu Meksika senatoru Nabor Elbarta Juarez Mancera Bakıdakı Xocalı soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış Anaharayı abidəsinin qarşısında jurnalistlərə açıqlamasında deyib. Nuestro país a lo largo de la historia. Vaxtilə Meksikanın rəhbəri olmuş Benito Juarez'in şüarına əsasən biz hər zaman digər xalqların hüquqlarına, qanunlarına riayət etməliyik və onlara hörmət etməliyik. Bugün Azərbaycandayıq və Azərbaycan xalqı ilə həmrəyik. Hesab edirik ki, hər zaman insanların hüquqları qorunmalıdır. Nosotros como diputados federales. Biz Meksika deputatları olaraq Azərbaycana təşrif buyurduq. Bugünkü Xocalı qurbanlarını yad edirik. İnsanlar çox ağır və dəhşətli hadisələrə şahidlik edir. Azərbaycan xalqına birlik və ehtiramımızı bildiririk. Ermənistan ordusunun insanlıq əleyhinə törətdiyi böyük bir soyqırımdan bu gün 31 il ötür. Hər kəs ana fəryada abidəsi önünə gələrək Xocalı soyqırımının qurbanlarını yad edir. Onu da deməliyik ki, artıq Xocalı soyqırımında şəhid olanların ruhları bugün şaddır. Çünki Azərbaycan ordusu 44 günlük vətən müharibəsi zamanı düşmənə layiqli cavabını verdi və ərazi bütövlüyünü tam olaraq bərpa etdi. Əhməd Məmmədov, Sənan Kərimli, Əkbər Əlizadə, Rahil Bəhluzadə, Turan Ətağızadə, Rüstəm Rüstəmov, ATV Xəbər. Bugün Laçın-Xankəndi yolunda 77 gündükü davam edən aksiyada Xocalı faciəsinin il dönümü ilə bağlı şüarlarla səsləndirilib. Aksiya iştirakçıları Azərbaycan, Rus və İngilis dillərində Xocalıya ədalət, Xocalı soyqırımını unutma, Xocalı soyqırımı 20-ci əsrin faciəsi kimi şüarlar səsləndiriblər. Laçın-Xankəndi yolunda Xocalı soyqırımının rəmzi olan badam çiçəyi installyasiyası da quraşdırılıb. Qeyd edək ki, Rusiya sülh məramlarının müvəqqəti nəzarəti altında olan Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və QHT təmsilçiləri ötən ilin dekabrın 12-sindən Laçın-Xankəndi yolunda aksiya keçirirlər. Justice for Xocalı. Xocalı adalet. Xocalı adalet. Xocalı.
Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar bütün ölkə ərazisində anım tədbirləri keçirilib. Gəncədə Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar Ümumşəhər anım mərasimi, Xocalı sakinlərinin məskunlaşdığı yeni qəsəbədə Xocalı soyqırımı abidəsinin önündə təşkil olunub. Ziyarətçilər abidə önünə gül dəstələri qoyub, soyqırım qurbanlarının xatirəsini yad edib, şəhidlərin ruhuna dualar oxuyub. Azğın düşmüş ermənilər bizə o qədər vəhşiliklər eləyiblər ki, o vəhşiliyi unutmaq olarmı? Biz tarixdə bunu öyrənirdik ki, o zamanlar Alman faşistləri nənnidəki körpələrə dəymirdi. Amma ermənilər körpələrimizə işgəncələr verdilər. Biz Xocalılar bugün qürurluyuq. Ona görə ki, Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu işğal altında olan torpaqlarımızı işğalçılardan təmizlədi. Zaqatalada Xocalı soyqırımı abidəsi önündə anım tədbiri keçirən rayon ictimaiyyəti soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış abidə önünə gül qoyub. Bildirilib ki, tarix boyu erməni daşnaqları xalqımızın başına müsibətlər gətirib və Xocalıda törədilən qətliam bəşəriyyətin ən dəhşətli faciələrindəndir. Bəşəriyyətə qarşı törədilmiş bu soyqırım aktı heç vaxt unudulmayacaq. Xocalı faciəsinin bizə verdiyi ağır acıdan, başımıza gələn hadisələrdən nəticə çıxartmağı, səsimizi daha yüksəklərə çatdırmağı da öyrəndik. Xocalıya ədalət tələb edərkən, biz əvvəlcə bizə dəymiş mənəvi istirabın haqqının ödənməsini tələb edirdik. Şəhidlərimizin qanı yerdə qalmadı. Ordumuz Qarabağımızı düşməndən azad edib, ölkəmizin ərazi bütövlüyünü bərpa etməklə bütün şəhidlərimizin, Xocalı qurbanlarının qisasını aldı. İndi ruhu şaddır. Səadət Ayaz qızı, Mədinə Niknəcad, Hacı Ömər İsayev, Rüstəm Rüstəmov, ATV Xəbər. Kimisinin dişini çıxarırdılar, kimisinin gözünü, kimisinin ailə üzünün gözü önündəcə öldürürdülər. Sağ qalanlar isə günlər, həftələr, bəzən isə aylarla insanlığa sığmayan işgəncələrə məruz qalırdılar. Həmin sakinlər 31 il öncəyə qayıdıb yaşadıqlarını və yaşadığı dəhşətləri ATV Xəbərlə bizimlə bölüşüblər. Bir nömrə postda dururdu, natiq. Öldü Bakıda tələbə idi, təhsilini yarımçıq qoydu, gəldi. Bizim postda primört atırdı. Allah onu dostum, onu o qədər döymüşdürlər, qan qısırdı, elə sürütləyə apardılar, yenə onu qapıda güllələdilər. Üç qardaş bir bacı idik, deyir Nəsib Əzimov. Həyatlarını alt üst edən 1992-ci ilin fevralından sonra geriyə iki qardaş qaldılar. 21 yaşlı Nəsib isə həmin vaxt əskər idi. Sona dək vuruşmağa hazır olsa da, fevralın 25-dən 26-sına keçən gecə erməni gülləsindən yaralanır və əsir düşür. 18 gün düşmən əsirliyində qalır. Kimin qızıl tiş var idi kəlbətinlə. Elə heylə qan qırıb, qırıb çıxardırlar. İlham var idi bizdə. İlham deyir ki, dəyməyim mən çıxardım verimdə. Da baxırdı ki, hamısı tanıdığı adamlar da ürəyi ağrıyıb. İlham deyirdi, dəyməyim, bir atbirka verim, mən çıxardım verim. Niyə zülüm eləyirsiniz onları? İnanırsan, yaş tökülə gözündən o partlaya neynəsin ki, biri var, qopardırdı, qapağı verirdi onlara, amma bunlar sındırıbdı. Belə çıxardıb dişləri heylə verirdi cəmatın. Girov götürülənlərdən biri də o vaxt 23 yaşı olan Valeh Hüseynov idi. Yüzlərlə Xocalı sakininin həyatının darmadağın olduğu, yaxınlarının ölümünə şahidliyə etdiyi gecə meşədə düşməndən gizlənərkən girov götürülür. 27 gün Əsgəran həbsxanasında qəddar düşmənin girovu olur. 27 gün o qədər əzab əziyyətli və uzun çəkir ki, sanki 270 il yaşadım, deyir Valeh Hüseynov. Parmaqlarımı qırdılar, dırnağımı çıxartdılar, əlimin içini peşə basıb yandırdılar. Dişlərimi, qabırqalarımı, hamısını qırdılar. Əlimin içini elə yandırdılar ki, yağı süzülənirdi. Təmiz sümük görsənirlər. Cavanları işgəncə ilə öldürürdülər. Neçəsinin başını aparıb qəbri sandıqda kəsmişdilər. Neçəsini orada yanımızda güllələdilər. 44 günlük vətən müharibəsində torpaqlarımız işğaldan azad edildi. Əsir və girov götürülərək işgəncələrə məruz qalan soydaşlarımızın, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olan igid oğullarımızın qisası alındı. Ermənistan tərəfi isə Azərbaycana qarşı törətdiyi hərbi və insanlıq cinayətlərinə görə beynəlxalq məhkəmələrdə cavab verməli olacaq. İtkin düşmüş girov və əsir götürülmüş hər bir Azərbaycanlının taleyinə Ermənistan tərəfi aydınlıq gətirməli, onları geri qaytarmalıdır.
Ermənistan unutmasın ki, gec-tez bu cinayətlərdə əli olanlardan hər biri Azərbaycan dövləti tərəfindən mühakimə ediləcək. Ülker Əliyeva, Əzəzov, Mələyin Qlablı, ATV Xəbər. Bəli, qondarma soyqırımı iddiaçıları olan ermənilər 1992-ci ildə insanlığa sığmayan normal düşüncə sahibinin təsəvvürünə gətirə bilmədiyi əsl soyqırım aktına imza atdılar. Xocalı qətliamının əsl niyyəti Azərbaycan xalqını sarsıtmaq, suverenlik və ərazi bütövlüyü uğrunda mübarizədən çəkindirməklə torpaqlarımızı zorla ələ keçirmək idi. Sizi, Kaçıran və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məğlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Beynəlxalq miqyasda bu dəhşətli cinayətin törədilməsinə görə heç kim cəzalandırılmadı. Nə cəlladlar, nə təşkilatçılar, nə də sifarişçilər. Amma 44 günlük müharibə göstərdi ki, Xocalı sakinlərinə qarşı cinayət törədənlər gec-tez layiq olduqları cəzaya çatdırılırlar. Həm də elə öz ordumuzun gücü ilə. Biz gördük ki, onların generalları uğrudur, tuşolka satandı. Onların sərkərdələri də qorxaqdılar, fəraridirlər. Kaçaryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. İkinci Qarabağ müharibəsinin gedişində Xocalı soyqırımının təşkilatçılarından biri Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyanın yaxın adamı mayor Vagi Sirunyan məhv edildi. Xocalı soyqırımına görə axtarışa verilən canilərin siyahısında 45-ci sırada dayanan Jonik Tevosyan ələ keçirildi. Hərbi cinayətkar Ohanyanın özü və oğlu Qarabağ ərazisindəki döyüşlərdə yaralandılar. Bu qanlı əməldə iştirakçı olan şəxslər də məhz Azərbaycanın müzəffər ordusunun gücünü gördülər. Çünki burada çox ciddi fərqlər vardır. Azərbaycan ordusu terrorçuları öz beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində məhv edirdi. Lakin Ermənistan quldurları, terrorçuları silahsız insanlara qarşı cinayət əməli törətməklə müharibənin gedişində dönüş nöqtəsi yaratmağa çalışırdılar. Hərbi cinayətkar Serj Sarkisyanın 1992-ci ildə Qarabağda erməni silahlı birləşmələrinə rəhbərlik edənlərdən biri kimi Xocalı qətliamında, Qaradağlı kəndində yüzlərlə dinç sakinin vəhşicəsinə qətli yetirilməsinə görə məsuliyyət daşıdığına heç kəsin şübhəsi yoxdur. Təcavüzkarı qurban kimi təqdim etməyə çalışan ermənilər bu dəfə bunu bacarmadılar. Elə Sarkisyan özü-özünü ifşa etdi. Belə ki, Thomas Deval Qarabağ adlı kitabında Sarkisyanın erməni qüvvələrinin Xocalıda məqsədyönlü şəkildə dinc əhalini qırdığını təsdiqlədiyinə dair statlara yer verib. Hətta Deval Sarkisyanla olan müsahibəsinin səs yazısını da təqdim edib. Serjik Sarkisyan öz müsahibəsi zamanı Britaniyalı jurnalist Thomas Devala bildirirdi ki, Azərbaycan tərəfi düşünmürdü ki, bu qanlı terror həyata keçirilə bilər və biz günahsız insanlara divan tuta bilərik. Müsahibəsi zamanı həm də Serj Sarkisyan törədilmiş qanlı cinayət əməlinin məsuliyyətini də daşıdığını bir növ ifadə edir. Cinayət cəzasız qalmır. Lovğalanaraq yerli və xarici mətbuatda öz dırnaqarası qəhrəmanlığından danışan Sarkisyan, Ohanyan kimi cəlladları Azərbaycan öz qələbəsi ilə əslində məhv etdi. Bundan sonra onlar yalnız məğlubiyyət və bu acı məğlubiyyətin səbəbləri barədə danışa bilər. Bütün şəhidlərimizin qisası alındı. Onların qanı yerdə qalmadı. Xocalı soyqırımı törədən, mədəni soyqırım törədən mənfur düşmən döyüş meydanında məğlub oldu, məhv oldu. Mələyin Qlablı, Gülçin Aslanlı, Əzəzov, ATV Xəbər. Azərbaycan Hərbi Prokurorluğu Xocalı soyqırımının törədilməsinə görə 40 nəfərə qarşı cinayət işi qaldırıb. Bu, ölkə tarixində ən böyük cinayət təqiblərindən biridir. Proses yekunlaşmayıb, əminik ki, Xocalı hadisələrinin əsl baiskarlarının cəzasızlığına da tezliklə son qoyulacaq. 5 may 2005-ci ildən başlayan cinayət işinin istintaqı zamanı təqsirləndirilən şəxs qismində cəlb olunan şəxslərin axtarışı Interpolun Azərbaycandakı Milli Mərkəzi Bürosuna göndərilib. Soyqırımı törədən şəxslər arasında Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyanın da adı var. Cinayət işinin istintaqı zamanı təqsirləri qanunvericiliklə müəyyən edilmiş qaydada sübuta yetirilmiş 40 nəfər şəxs barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103-cü soyqırım
107-ci əhalini deportasiya etmə və ya məcburi köçürmə, 113-cü işgəncə və digər maddələri ilə barələrində təqsirləndirilən şəxs qismində cəlb etmə haqqında qərarlar qəbul olunmuş. Həmin şəxslərin barələrində məhkəmanın qərarı ilə həbs qətimkan tədbiri seçilmiş və axtarışları elan olunmuşdur. Gec-tez haqq-ədalət öz yerini tapacaq. Bu cinayəti törədən şəxslər qanun qarşısında cavab verəcəklər. Həmin şəxslərin törətdikləri vəhşiliyi isə bugün hər birimiz lentə alınan kadrlarla yanaşı Hərbi Prokurorluğun Memorial Soyqırım Muzeyində də görə bilərik. Muzeyə gələnlər Azərbaycan xalqına qarşı törədilən soyqırımlar, deportasiyalar, terrorlar barədə ətraflı məlumat ala bilirlər. Xocalı və ətraf ərazilərinin maket üzərində təsvir olmuş belə bir versiyası düzəldilib, eyni zamanda bir qədər irəlilədikcə Xocalı soyqırımı zamanı dinc əhaliyə qarşı istifadə olunan silah sursatlarının qalıqlarını da görmək mümkündür. Görüntülər isə hal-hazırda olduğumuz Memorial Soyqırım Muzeyindəndir. Bu muzeydə onu da qeyd edək ki, diqqət çəkən belə bir maraqlı eksponat da var. Həmin eksponat isə Xocalı soyqırımı zamanı Novruzovlar ailəsinin üzvlərinə aiddir. Həmin gecədə, yəni 26 fevral 1992-ci ildə Novruzovlar ailəsi tamamilə ermənilər tərəfindən qəddarlıqla qətlə yetirilib və onların şəxsi əşyaları da bu muzeydə bu şəkildə qorunub saxlanılır. Kitabda oxuduqlarımızı xatırlayırıq. İnsanlarımızı 91, 92, 93-cü müharibədə necə şəhid ediblər. Belə muzeylərin yaradılması bizim üçün yaxşıdır ki, onların bizim millətə qarşı törətdikləri soyqırımı bağlı olan biliklərimizi daha da artırırıq. 2014-cü ildən fəaliyyət göstərən muzeydə tarixi həqiqətləri əks etdirən rəsmi sənədlər və əşyalar cəmləşib. Muzey tarix, deportasiya, repressiya, soyqırım və terror adlı 4 bölmədən ibarətdir. Muzeydə Xocalı soyqırımı ilə bağlı rəssam Stanislav Şetikovun Xocalı fəryadı adlı əsəri, 5 yaşlı Xocalıdan olan qızın bədəninə yaxın məsafədən 17 ədəd güllə açılması ilə bağlı fotoşəkil və digər eksponatlar da var. Əhməd Məmmədov, Rüstəm Abdullayev, ATV Xəbər. Xocalı qurbanları Avropada, Avstriyanın paytaxtı Viyanada böyük izdihamla yad edilib. Yüzlərlə Azərbaycanlı, daha doğrusu yüzlərlə Azərbaycan bayrağı ilə bərabər mitingə 31 Avropa ölkəsinin bayraqları da dalğalandırılıb. Müxtəlif xalqların nümayəndələri dəhşətli faciənin anılmasına ehtiram göstəriblər, həmrəylik nümayiş etdiriblər. Onlarla diaspor fəalımız təşkilatlanmış şəkildə ətrafdakı insanlarla birgə bir neçə dildə məlumatlar veriblər, bukletlər paylayıblar. ATV-nin Avropa Bürosunun çəkiliş qrupu da hazırda Viyanadadır. İndi xüsusi müxbirimiz Şahin Abbasov ətraflı məlumat verəcək. 26 fevral 2023-cü il Avstriyanın paytaxtı Viyana şəhərinin Heldenplatz mərkəzi meydanı 1200-dən çox azərbaycanlı və onların həmin ölkələrdən, digər ölkələrdən olmuş tanışları, ictimai fəallar bax bura toplanıblar. Simvolik olaraq 31 ölkədən, Avropanın 31 ölkəsindən bura gəliblər və hava olduqca soyuqdur. Yeri gəlmişən çox mistik bir xarakter daşıyır. Burada iştirakçılar da deyirlər ki, indiyə qədər Xocalı ilə bağlı Avropanın hər hansı bir şəhəri hər hansı bir anım mərasimi keçirilirsə, hava xüsusilə soyuq olur. Bu da bir həmin o günləri xatırlatmış kimi olur insanlara. Наконец-то правду говорю в центре Европы. Nəhayət biz bu sözləri Avropanın mərkəzində deyə bilirik. Nəhayət burada da faciənin miqyasını anlayırlar. Bu gün insanlar bura simvolik olaraq tək qərənfillə gəliblər. Və mənim gözlərim önündə 31 il əvvəlin ağdamı canlandı. Orada da həmin gün insanlar qərənfillə gəlmişdilər. Erməni separatçılarının bu qeyri-insani hərəkətləri barədə kifayət qədər məlumatlıyam. Və özümə borc bildim ki, öz dostlarımla Sloveniyadan bura gəlim və burada onlara dəstək olum. Bu acını paylaşaq ki, ağrısı azalsın. BMT-nin rəsmi dillərində çıxışlar səslənir, şüarlar yazılıb müxtəlif dillərdə və çıxış üçün moderatorların dəvət elədiyi insanlar da müxtəlif dillərdə çıxışlar eləyirlər. Bir neçə dəqiqədən sonra Azərbaycan və İngilis dilində bəyanat da hazırlanıb, o da səsləndiriləcək. Ukraynadakı vəziyyət hamıya bəllidir. Buna baxmayaraq, 50 nəfərlik heyətlə biz bugün buradayıq. Biz bugün hamımız, hər birimiz Xocalılıyıq. Xalqımızın, millətimizin faciəsində, xeyir günündə də həmişə xalqımızın, millətimizin yanındayıq. Biz Berlindən gəlmişik. Burada Viyanada, Avstriyanın paytaxtı Viyana şəhərində həmin soyqırımın anım gününə qatılmaq üçün. Havada gördüyünüz kimi çox soyuqdur. Eynən 31 il öncə
Xocalı'da, Qarabağ'da Azərbaycanlara karşı, Xocalılara karşı soyqırım aktı hayatı geçirilir. Bugün hem de Viyana'da, bir de Berlin şehrinde simvolik olarak yine de 613 Şam'dan ibaret flashmob da nümayiş olunacak ki, bunun özü de Xocalı soyqırımının qurbanlarının xatirəsinə bir daha ehtiram nümayişidir. Xocalı faciəsinin il dönümü gündəminə bir qədər sonra davam edəcək. Prezident İlham Əliyev İslam İnkişaf Bankı qrupunun prezidenti Məhəmməd Süleyman Əl-Casiri qəbul edib. Dövlət başçısı Azərbaycanla İslam İnkişaf Bankı arasında çox uğurlu və səmərəli əməkdaşlığı yüksək qiymətləndirib. Ölkəmizin həyata keçirdiyi layihələrə bankın verdiyi dəstəyə görə minnətdarlığını bildirən dövlət başçısı həm regional səviyyədə inkişaf prosesləri, həm də artıq ölkəmizdə icra olunmağa başlanılan Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər baxımından əməkdaşlığın gələcək formatının müəyyənləşdirilməsinin zərurliyini vurğulayıb. İslam İnkişaf Bankı Azərbaycanın bu təşkilata üzvlüyündən fəxr hissi keçirir deyən Məhəmməd Süleyman Əl-Casiri qeyd edib ki, Azərbaycan fəal iştirakçı olmaqla bu qurumun fəaliyyətinə böyük töhfələr verir. Qonaq gələcəkdə ticarət və investisiya sahələrində əməkdaşlığın həyata keçirilməsinin mümkün olduğunu deyib. O, Azərbaycanın müxtəlif sahələrdə, o cümlədən elektron hökumət sahəsində əldə etdiyi uğurlu təcrübənin bank tərəfindən digər ölkələrdə də tətbiq oluna biləcəyini bildirib. Qarabağda və Şərqi Zəngəzurda yenidən qurma layihələrinin bizim üçün ən prioritet məsələlərdən biri olduğunu vurğulayan Prezident İlham Əliyev əlavə edib ki, ölkəmizdə həyata keçirilən müxtəlif layihələrə xeyli sayıdə tərəfdaş və investor cəlb edilib və ediləcək. Ermənistana diyaloq təklif olunan zaman onlar konstruktiv danışıqlardan əsaslı şəkildə yayınırlar. Xarici İşlər Naziri Ceyhun Bayramov belə deyib. Nazir həmçinin əlavə edib ki, Ermənistan sülh prosesi üzrə danışıqların mahiyyətinə də ciddi zərbə vurur. Artıq biz demək olar ki, bu məsələdə onlayn diplomatiyaya keçmişik. Şərtlər bir-birimizə ötürülür. Bunun nə qədər effektiv olacağını isə zaman göstərəcək. Azərbaycana qarşı Beynəlxalq Ədalət Məhkəməsində irəli sürülən 3 iddia Ermənistanın istədiyi kimi nəticələnmədi. Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib ki, Ermənistanın Azərbaycana qarşı irəli sürdüyü birinci iddia Laçın yolunda Azərbaycanlı ekofəalların aksiyası ilə bağlıdır. Aksiyanın güy Azərbaycan dövləti tərəfindən həyata keçirilməsi və Azərbaycanın buna son qoymalı olduğu ilə bağlı Ermənistanın bu iddiasını Beynəlxalq Ədalət Məhkəməsi rədd edib. Azərbaycan dövləti güya ki, Qarabağa gedən qaz xətlərini güya ki, onlara təsir edir, onların yəni, dayandırır, kəsir və s. Və ona görə məhkəmə qərar çıxartmalıdır ki, Azərbaycan dövləti dərhal bunların hamısını tam təmin etməlidir. Bu ikinci iddia idi. Belə bir faktların olması, yəni olmadığından və sübuta yetirilmədiyindən məhkəmə bu iddianı da tamamilə əsaslı olaraq rədd etmişdir. Beynəlxalq Ədalət Məhkəməsi Laçın yolu ilə hərəkətin Ermənistanın iddia etdiyi kimi yol boyu sərbəst olması, bütün şəxslər və yük nəqliyyat vasitələri üçün təmin olunması ilə bağlı iddiasını Azərbaycanın öz imkanları daxilində olan bütün tədbirləri görməli olması ilə dəyişdirdi. Azərbaycan qərardan öncə də, sonra da bu istiqamətdə lazımı addımları atır. Nazir qeyd edib ki, Rusiya sülhməramlı kontingenti ilə gündəlik olaraq əlaqə saxlanılır və Azərbaycan orada nə baş verdiyindən daim xəbərdardır. Azərbaycan hər zaman narazılıqların aradan götürülməsi üçün konstruktiv təkliflər verir. Laçın yolundan sui-istifadə hallarının qarşısını almaq üçün Prezident İlham Əliyev Münhendə Ermənistanın baş naziri ilə görüşdə Ermənistan-Azərbaycan şərti sərhədində nəzarət buraxılış məntəqələrinin qurulmasını təklif edib. Çox saylı işçi müzakirələrimiz zamanı beynəlxalq partnyorlarla da onlar bunu çox sağlam və konstruktiv bir təklif kimi qəbul edirlər. Ancaq əfsuslar olsun ki, heç bir cavab verilmədi Ermənistan tərəfindən buna. Üstündən iki gün keçəndən sonra heç bir izahat, heç bir əsaslandırma gəlmədi. Ermənistan Xarici İşlər Naziri bu təklifin onlar üçün məqbul olmaması barədə bir açıqlama verdi. Ermənistan yenə də yoldan sui-istifadə hallarını davam etdirməsinə maraqlıdır. Ceyhun Bayramov Rusiyalı həmkarı Sergey Lavrovun Azərbaycana planlaşdırılan səfərinə də münasibət bildirərək bunun yaxşı fürsət olacağını qeyd edib. Mələk İnqilablı Əkbər Əlizadə, Rahil Bəhlulzadə, ATV Xəbər. Dünyanın bir çox ölkəsi Qarabağı Azərbaycanın suveren ərazisi kimi tanısa da Avropa Parlamenti, Ədalət və Demokratiya uğrunda Avropa Erməni Federasiyası, Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrellin lobbiçiliyi ilə parlament üzvlərinin Qarabağa qanunsuz səfərləri təşkil edilib. Bütün bunların həyata keçirilməsində əsas rolu olan Avropa Parlamentinin keçmiş vise-prezidenti Eva Kelly'nin əli olub və bu hadisədə
o ittiham olunur. Europe Union Today xəbər saytının dərc etdiyi məqalədə belə deyilir. Materialda xüsusən 2019-cu ilin avqust ayında Avropa Parlamentinin Almanyalı üzvü Martin Zonebornun erməni əsilli həyat yoldaşı ilə birlikdə o vaxt erməni işğalı altında olan Qarabağa səfər etdiyi və bu səfərin ədalət və demokratiya uğrunda Avropa Erməni Federasiyasının təşkili ilə baş tutduğu qeyd edilir. Qarabağın Azərbaycanın ayrılmaz tərkib hissəsi olmasına baxmayaraq, Eva Kaili həm də azərbaycanlı diplomatlara Şengen vizasının verilməsinin əleyhinə çıxaraq, öz mövqeyini Azərbaycanın güya Qarabağa zorla girməyə çalışması ilə əsaslandırıb deyə məqalədə bildirilir. Avropa Parlamentinin bir sıra üzvləri həm də onun Türkiyəyə qarşı antagonist münasibətlər bəslədiyini və Türkiyənin Ermənistanı güya işğal edə biləcəyini iddia etdiyi argumentlər irəli sürüb. Qeyd edək ki, Avropa Parlamentinin keçmiş vitse-prezidenti Yeva Kaliyə ötən ilin dekabr ayında korrupsiya hallarında əli olması barədə ittiham irəli sürülərək həbs edilib. Erməni pərəst Baronessa Caroline Cox'un anti-islamçılarla əlaqələri üzə çıxıb. Bununla bağlı məlumat Sky News telekanalının saytında dərc olunan məqalədə yer alıb. Məqalədə qeyd olunur ki, Böyük Britaniyanın Lordlar Palatasının qalmaqallı üzvü Baronessa Cox'un tanınmış anti-islam fəalları ilə əlaqələrinin üzə çıxaran sənədlərin ifşa olmasından sonra o maliyyə hesabatlarını bəyan etmək məcburiyyətində qalıb. Daha ətraflı növbəti sujetimizdə. Westminster Bank hesabları başlıqlı məqalədə Baronessa Caroline Cox'un Amerika Birləşmiş Ştatlarında yerləşən təşkilatlardan aldığı maliyyə vəsaitləri və İslam əleyhdarları ilə müntəzəm görüşlərindən bəhs edilir. Lordlar Palatasının qatı ermənipərəst mövqeyi ilə tanınan bu qalmaqallı üzvünün anti-islam tərəfdarları ilə münasibətlərini aşkar edən sənədlərinin üzə çıxmasından sonra o, maliyyə mənbələrini açıqlama məcburiyyətində qalıb. Xanım Cox bildirib ki, onun parlament araşdırmaları üçün Equal and Free Limited qeyri-hökumət təşkilatı tərəfindən göstərilən maliyyə dəstəyini qeydiyyatdan keçirməməsi güya dırnaqarası diqqətsizliyindən baş verib. Parlamentin üzvləri təşkilatlardan xeyli miqdarda pul mənimsəyir. Amma bu məbləği həmin təşkilatlara kimin ianə etdiyi hələ də bilinmir. Belə bir sual da var ki, bu təşkilatlar niyə parlamentariya bu qədər pul versin? Çünki məbləğin sərbəst şəkildə verilmədiyi bəllidir və buna heç bir halda icazə verilməməlidir. Antirasizm kampaniyaları ilə məşhur olan Hope Not Hate qrupunun əldə etdiyi protokollarda başqa maraqlı məqamlar da üzə çıxıb. Belə ki, mətbuatda üzə çıxan məlumatlara əsasən, Baronessa Cox qanuni şəkildə tanınmış və qalmaqallı İslam tənqidçilərini parlament binasına dəvət edib, həmin şəxslərlə görüşlər keçirib. Bu protokollarda Lord Pearson'ın da adı keçir. Bu şəxsdir ki, 2010-cu ildə xanım Cox'la bərabər Niderlandlı saxçı radikal Kurt Widers'i Böyük Britaniyaya dəvət etmişdi. 2015-ci ilə aid bir iclasın protokolunda isə İslam dininin güya müsəlman olmayan hər kəsə qarşı düşməncəsinə niyyət daşıdığı əksini tapır. Bundan başqa, sözü gedən protokolda bildirilir ki, Qərb hazırda İslam'a qarşı ideoloji müharibədədir və gələcəkdə qanlı qarışıqlıq olacağı gözlənilir. Digər siyasətçilər də var ki, onlar da erməni lobisi ilə öz rabitələrini, əlaqələrini bir çox hallarda gizlədirlər. Bu da həmin ölkələrin, həm İslam ölkələri ilə ayrı-ayrılıqda və İslam cəmiyyəti ilə ümumiyyətlə münasibətlərinin körülməsinə gətirib çıxarır və həmin o ölkələrin maraqlarına ciddi olaraq mənfi təsir göstərir. Mətbuata sızdırılan sənədlərdə o da aşkarlanıb ki, Equal and Free Limited Baronessa'nın müsəlman məhkəmələri ilə bağlı yeni qanun layihəsi üçün yaradılıb. Hope Not Hate təşkilatının rəyinə görə bu kampaniya İslamı Qərb üçün bir təhlükə kimi görür. Sənədlərdə müsəlman qadınlarının müxtəlif məhkəmə proseslərinə şahid kimi ifadəsinin dəstəklənməsi üçün ABŞ-dakı mənbədən maliyyə dəstəyi alındığı da əksini tapıb. Lakin xanım Cox nədənsə Los Angeles-da yerləşən şirkətdən nə qədər pul aldığını açıqlamaqdan boyun qaçırır. Ekspertlər deyir ki, vaxtı ilə Ermənistan prezidenti tərəfindən Mixitar Qoş medalı ilə təltif edilən Caroline Cox barədə ortaya çıxan bu faktlar hələ icebergin görünən tərəfidir. Onun qatı ermənipərəst mövqeyinin arxasında hansı maliyyə sirlərinin olduğu isə yəqin ki, çox keçmədən gün üzünə çıxacaq. Məleh İnqilablı, ATV Xəbər. Buraxılışımız davam edir. Türkiyədə baş vermiş dağıtıcı zəlzələlərdən sonra
9470 qısa təkan qeydə alınıb. Onlardan ən böyüyü 6 baldan yuxarı olub. Dağıntının geniş miqyas almasına görə isə 612 nəfər şübhəli bilinib. Ədliyyə Naziri Bəkir Bozdağın sözlərinə görə onlardan 184-ü barəsində həbs qərarı çıxarılıb. Saxlananlar arasında Qaziantep şəhərinin Nurdağı bələdiyyə sədri Ökkeş Kavak da var. Qeyd edək ki, dağıdıcı zəlzələrdə ölənlərin sayı 44218 nəfər təşkil edir. Hazırda 11 vilayətdə dağıntıların təmizlənməsi prosesi keçsə də, bir çox insanın taleyi barədə məlumat yoxdur. Ailə üzvlərinin cəsədlərinin dağıntılar altından çıxmasını gözləyən yaxınları gecə gündüz ərazidə növbə çəkirlər. Yəni 15 gündən bəri burdayım. Gecə gündüz. Cəsədini burdan almadan getməm. Oğlum, gəlinim, iki torunum. Oğlan torununu çağırdılar. Kızınan oğlum gelinim kaldı. Onların cesedi benim elime geçse şöyle bir yeri belli olurdu. Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar Kahramanmaraş'ta Azerbaycanlı hekim personalının faaliyet gösterdiği Səhra Xəstəxanasına baş çekip. Əraziyə baş Azərbaycan dövlətinin və xalqının dəstəyini daim hiss etdik. Həmişə olduğu kimi, zəlzələ zamanı da Türkiyəyə yardım edən ilk ölkə Azərbaycan oldu. Bu qardaşlığın yüksək zirvəsidir. Türkiyəli jurnalistlər Prezident İlham Əliyevin Türkiyə işgüzar səfərini şərh edərkən, ölkələrimiz arasında qardaşlıq münasibətlərini də dəyərləndiriblər. Azərbaycan xalqının mənəvi dəstəyini ilk gündən hiss etdi. Qardaş dövlət ən çətin günümüzə kədərimizi bölüşdü. Ölkələrimiz arasında mövcud olan qardaşlıq münasibətləri ilə bağlı fikirlərini bölüşən türkiyəli jurnalist Nurgül Dönməz Azərbaycan və Türkiyə bayraqlarının hər zaman bir yerdə dalğalanacağını qeyd edib. Dövlət açısından baxdığımızda işte konteynerlər gəldi, çadırlar gəldi, Səhra hastanesi kuruldu Azərbaycan tərəfindən deprem bölgəsində. Bunlar unutulmayacaq yardımlar, dövlətin yaptığı yardımlar və digər yandan İlham Aliyev'le Sayın Cumhurbaşkanı ile bizim Cumhurbaşkanımızın çok yakın dostluğu var. Ve o açıdan işte ilk taziye ziyaretine desteğe koşan liderlerden biri de Sayın Cumhurbaşkanı Aliyev oldu. Bu destek bu anlamda hem Türk halkı için hem de liderler açısından da oldukça önemli. Qardaşlıq münasibetleri təkcə dövlətlər arası səviyyədə deyil, həm də xalqlar arası əlaqələrdə də özünü göstərir. Türkiyəli jurnalist Aykut Zor, Türkiyədə istər meşə yanğınları, istərsə də zəlzələ zamanı Azərbaycanlıların köməyə gəlməsinin qürur verici olduğunu bildirib. Enkaz altındaki vatandaşları kurtarmak için ilk kapımızı çalan kardeşimiz, canımız, bir ananın iki evladı, Beşik'ten mezara, Ege'den Hazar'a kadar olan Azerbaycanlı kardeşlerimizdi. Ve saatlerce uykusuz kalarak enkaz altındaki Türk kardeşlerini kurtarmak için var gücüyle çalıştılar. Cumhurbaşkanı İlham Aliyev Türkiye'ye geldi ve geçmiş olsun dileklerini iletti ve hala bugün de yanımızda olmak için var gücüyle çalışıyor ve tüm desteklerini iletiyor. Jurnalistler bildirir ki, her iki devlet ve halk birbirinden maddi ve manevi desteğini esirgemir. Dövlətləri bir-birinə bağlayan bağlar əsrlərə söykənir. Bu bağlılıq özünü media nümayəndələri arasında da göstərir. Hər iki ölkənin haqq səsinin dünyaya çatdırılmasında jurnalistlərimiz yüksək həmrəylik nümayiş etdirirlər. Zümrüd İbrahimova, Günay Yelmarqızı, ATV Xəbər, İstanbul. Türkiyədə zəlzələnin fəsadlarını aradan qaldırmaq üçün iki ölkənin xilasediciləri qalıb. Bunlardan biri Can Azərbaycan, digəri isə Filipindir. Bugün zəlzələ bölgəsini ziyaret edən Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu fəsadların aradan qaldırılması ilə bağlı görülən işlər barədə danışarkən belə deyib. Bütün yerli və əcnəbi xilasedicilərə dəstəyə görə təşəkkürünü bildirən diplomat bildirib ki, bugün daha iki ölkənin xilasediciləri Türkiyəni tərk edib. Onlar Gürcüstan və Özbəkistandan olan xilasedicilərdir. Türkiyədə baş verən zəlzələdən sonra oradakı səfirlik və başkonsulluqlarımız vasitəsilə qardaş ölkədə yaşayan azərbaycanlılarla əlaqələrin qurulmasına başlanılıb. Azərbaycanın Türkiyədəki konsulluq və səfirliyinə müraciət edən bütün vətəndaşlar təxliyə edilib. Bunu jurnalistlərə açıqlamasını Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Onlardan birinci və ən əsas məqam ondan ibarətdir ki, ilk saatlardan Cənab Prezidentin bilavasitə göstərişinə əsasən çox böyük qrup Azərbaycan xilas ediciləri, daha sonra Azərbaycan həkimləri zəlzələ bölgəsinə yollanmışdılar. Əsas məqsəd xüsusi olaraq ilk günlərdə maksimum şəkildə insanların xilas edilməsi idi.
Xocalı faciəsi gündəminə davam edirik. Ağdamda Xocalı şəhidlərinin xatirəsinə həsr olunan Unudulmayan Tarix adlı anım tədbiri keçirilib. Tədbir Xocalı Ədalət Beynəlxalq Təbliğat Təşviqat Kampaniyası çərçivəsində Şuşa rayonu istisna olmaqla Qarabağ iqtisadi rayonuna daxil olan işğaldan azad olunmuş ərazilərdə Prezidentin xüsusi nümayəndəliyi və Azərbaycan Gənclər Fondunun təşkilatçılığı ilə baş tutub. Xocalı soyqırımının canlı şahidləri, Qarabağ ziyalıları, dövlət rəsmiləri, əcnəbi diplomatlar, eləcə də incəsənət nümayəndələrinin iştirakı ilə keçirilən tədbir, şəhidlər xiyabanının ziyarəti Xocalı qurbanlarının xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Sonra Ağdam Konferans Mərkəzində dünya şöhrətli Azərbaycan əsilli fotojurnalist Reza Diqatinin Xocalı qurbanlarının başına gətirilmiş müsibəti əks etdirən foto şəkillərindən ibarət sərgiyə baxış keçirilib. Yaddaşımızdan heç vaxt silinməyəcək, buna haqqımız da yoxdur. Cənab Prezidentin tapşırığına əsasən bu dədəbaba torpaqlarımızda yenidən qurma, bərpa tikinti işləri ilə məşğuluq və biz torpaqlarımızda yenidən həyat verməyə, burada bizim keçmiş məcburi köçkünlərimiz firavan həyat sürməsi üçün əlimizdən gələni eləyirik. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın yaratdığı Xocalı Ədalət Kampaniyasının birgə təşəbbüsü ilə keçirilən bir tədbirdir. Millətimiz üçün çox ağırlı bir faciədir və onu biz gənclərin diqqətini bir daha çatdırmaq, yenidən qurma işlərini onlara göstərmək məqsədilə məhz bugün biz burada Ağdamda Konfrans Mərkəzində bu tədbiri keçirdirik. Tədbirdə soyqırım şahidləri 31 il öncə dinc əhalinin üzləşdiyi amansız vəhşilikdən bəhs edərək yerlə yeksan edilmiş Xocalını xalqımızın qəlbində yaşayan ən böyük kədər adlandırıb. Tədbirdə Gənclər Fondunun dəstəyi ilə hazırlanan Xocalı Nişanəsi qısa metrajlı filmi, Bakı Xoreografiya Akademiyasının tələbələrinin hazırladığı bədii kompozisiya və Xocalı bu olub tamaşası nümayiş olunub. Səadət Ayaz qızı Aslan Məhmədli, Loğman İsmailov, Turanə Tağızadə, ATV Xəbər Ağdam. Dünya xəritəsində elə coğrafi adlar var ki, sadəcə inzibati deyil, daha dərin, daha duyğulu, daha kədərli mənaları özündə ehtiva edir. Bunlar qəddarlığın və amansızlığın rəmzinə çevrilmiş Lidice, Katın, Srebrenica kimi inzibati vahidlərdir. 31 il öncə bu siyahıya daha bir ad, Azərbaycanın Xocalı şəhəri əlavə edildi. Bu faciə bütün bəşəriyyətə qarşı törədilmiş cinayət kimi tarixə yazıldı. Genosid cinayətinin qarşısının alınması və onun cəzalandırılması haqqında BMT Konvensiyasının 2-ci maddəsinin tələbinə görə milli, etnik, irqi yaxud dini qrupun üzvlərinin öldürülməsi, onlara ağır bədən xəsarətlərinin yetirilməsi, qəsdən hər hansı qrupun tam yaxud qismən fiziki məhvi soyqırmaqdadır. Bu aspektdən Xocalı faciəsi yalnız qəddarlığın və amansızlığın rəmzinə çevrilmiş, Holokost, Srebrenica, Lidice, Babiyar, Ruanda, Songmi kimi İnsanlıq tarixinə düşmüş qanlı hadisələrlə müqayisə oluna bilər. Такое могли сделать только двуногие звери. Bunu ancaq iki ayaqlı vəhşilər törədə bilərdi. Xocalıda erməni millətçilərinin əlindən qaçmağa çalışan qadın, uşaq, ahıl sakinləri gecənin soyuq qışında öldürmək heç bir insanlığa sığmır. Bu bir cinayətdir. İsraildə bir çox insan Xocalı faciəsindən xəbərdardır. Çünki bu hadisələr bizə də yad deyil. İkinci Dünya müharibəsində Holokostda 6 milyon yəhudi qətli yetirildi. İnsanlığa sığmayan cinayətləri törədənlər cəzasız qalmamalıdır. Müsəlman kimliyi səbəbi ilə 8 mindən çox Bosniyalının fiziki məhv edilməsi ilə tarixə düşən Srebrenica, 800 mindən çox Tutsinin ölümü ilə nəticələnən Ruanda qətliamları da dini və etnik zəmində baş verməsi səbəbindən Xocalı genosidi ilə bənzərlik təşkil edir. Xocalı özünə məxsus bir hadisədir. 31 il keçməsinə baxmayaraq, biz hələ də o dərsləri tam öyrənməmişik. Dünyadakı bir çox vəhşətin də kökündə, eyni ilə Xocalı qətliamında olduğu kimi, kör-körana fanatizm, nifrət dayanır. Holokost, Srebrenica kimi digər nifrət təzahürlərini də müzakirə etmək lazımdır. Məqsəd faciənin miqyasını və əhatə dairəsini müqayisə etməklə bir qətliamı digəri ilə eyniləşdirmək deyil. Biz bu dəhşətli qırğınları, soyqırımları, vəhşilikləri mümkün edən nifrət aktlarını, qəsdən insanları körlaşdırma, beyin yuma hərəkətlərini araşdırmalıyıq. İkinci Dünya müharibəsinin faşist xuntası nümayəndələrinin çoxu Nürnberg hərbi tribunalında cəzalandırıldılar. Amma Xocalı soyqırımının ideoloqları və icraçıları Ermənistanda rahat şəkildə yaşayırlar, həm də
beynəlxalq ictimaiyyətin qınağından, tənqidindən uzaq şəkildə. Azerbaijanis across the world are commemorating the 31st. Azərbaycan dünya miqyasında Xocalı soyqırımının 31-ci il dönümünü qeyd edir. Həmin gün 613 nəfər günahsız kişi, qadın və uşaq azərbaycanlı olduğuna görə qətlə yetirildi. 31 il bundan əvvəl bugün çox sayda uşaq öz valideynlərindən hər ikisini və ya birini itirdi. Bütün bunları xatırlamaq ona görə vacibdir ki, bizim yaşadığımız dünyada insanlıq əleyhinə cinayətlər hər zaman tarixin bütün dövrlərində olub. Bu hadisədən sonra Birləşmiş Millətlər Təşkilatı da daxil olmaqla bütün dünya Xocalı faciəsinə münasibətdə kör oldu. Hətta bu hadisədən sonra Amerika Birləşmiş Ştatları Azərbaycana edilən hərbi yardımı dayandırmaqla cinayətkarların tərəfində olduğunu göstərdi. İkinci Qarabağ müharibəsi zamanı Şuşada hərbiçilərimiz tərəfindən Xocalı soyqırımının aktiv iştirakçısı Cunik Tevasyanın əsir götürülməsinin, Vaqe Sirunyanın məhv edilməsinin şahidi olduq. Elə Sarkisyan Ohanyan kimi bütün Xocalı canilərini də bu layiqli sonluq gözləyir. Pərvin Muradzadə, ATV Xəbər. Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar olaraq müxtəlif ölkələrin aparıcı mediasında məqalələr dərc olunub. Məqalələrdə həmin qanlı gecədə baş verən vəhşiliklər, erməni faşistlərinin günahsız uşaqları, qoca, qadın demədən xüsusi amansızlıqla qətlə yetirməsinə dair məlumatlar, fotolar yayımlanıb. Nüfuzlu The Geopolitics nəşrinin saytında yayımlanan Xocalı soyqırımını anarkən müasir tarixin ən qanlı soyqırımlarından biri sərlövhəli məqalədə ağır artilleriya, plümiyot və qumbaratanlarla silahlanmış Ermənistan qoşunlarının Xocalıya hücumu nəticəsində Azərbaycanlı mülki şəxslərin, o cümlədən 106 qadın, 63 uşaq və 70 qocanın qətlə yetirildiyi bildirilib. İtaliyanın nüfuzlu Il Sole 24 Ore televiziya kanalında Xocalı faciəsinin 31-ci il dönümünə geniş yer ayrılıb. Sujetdə Xocalı soyqırımı barədə məlumatlar verilib, 613 günahsız insanın erməni hərbi birləşmələri tərəfindən xüsusi amansızlıqla qətlə yetirildiyi vurğulanıb. Pakistanda yayımlanan Daily Times qəzetində dərc olunan məqalədə isə qeyd edilib ki, yüzlərlə insanı qətlə yetirən erməni cəlladları 7000-dən çox insanı bir gecədə doğma evlərindən zorla qovub çıxarıb. Türkiyənin Anadolu agentliyində yayımlanan insanlıq tarixinin qara ləkəsi Xocalı soyqırımı sərlövhəli məqalədə isə bildirilib ki, indi azərbaycanlıların yeganə istəyi Xocalı qətliamın törədənlərin mühakimə olması və ədalətin təmin edilməsidir. Badam çiçəyi 2008-ci ildən başlanan Xocalıya ədalət kampaniyasının simvolu seçilib. Bu simvol Xocalı soyqırımına münasibətdə ədalətin təmin edilməsinə və bu cür qəddar əməllərin təkrar olmamasına ümidi əks etdirir. Şaxtalı qış mövsümündə çiçək açan badam ağacı yazın, yeni ümidlərin, sabahların müjdəçisidir. 1992-ci ilin 26 fevralında Xocalıda dəhşətli faciə baş verdi. Bütün ümidlər, gələcəyə olan inam məhv oldu. Amma Xocalıya ədalət kampaniyasını başladanlar bu ümidin tamamilə ölməsi ilə barışmadılar. Badam çiçəyinin Xocalı soyqırımının simvolu seçilməsi də elə buna görə idi. Bu bitki 20 dərəcə şaxtaya belə dayana bilirdi. Çox vaxtı çiçəkləmə fevral ayında olur. Başqa bitkilərin çox da yəni bitə bilmədiyi yerdə bu bitkilər rahatlıqla bitir, çünki susuzluğa çox dayanıqlıdır. Qopmuş ləçək insanla təbiət arasındakı harmoniyanın pozulduğunu göstərir. Bu detal Xocalı soyqırımı zamanı törədilmiş qeyri-insani əməllərə diqqət çəkməklə ədalət bərpa olunmayana qədər qurbanların yaz fəslindən məhrum olmasını işarədir. Qopmuş ləçək həm də 5 ləçəkdən biridir. Bu isə uzun illər Azərbaycanın 20% ərazisinin işğal altında qalmasını göstərməklə yanaşı, həm də həmin ərazilərin işğaldan azad edilərək yenidən Azərbaycanın tərkibinə qayıdacağının müjdəçisi idi. Badamın çiçəkləməsi də yazın gəlişindən xəbər verir. Biz Xocalıdan çıxanda qış idi. Qarlı qış, soyuq. Xocalıya yaz gəlməmişdi. Bir gecə paltarı ilə evdən çıxıb qaçan qadınlar, uşaqlar, körpələr. Və bunlar qışın o soyuq şaxtalı vaxtında Xocalı dağ ətəyi yerdədir. Qarqar çayının buzdamış suyundan keçirlər. Badam ağacı həm də çiçəklənməyə başlayan ilk ağacdır. O gecə badam çiçəkləri kimi yüzlərlə soydaşımız yazın gəlişinə həsrət qaldı. Badam ağacları cücərməyən arzular, çin olmayan sevgilər və yarımçıq qalan taleylərə də şahidlik etdi. Badam gülü artıq 3 ildir ki, tam başqa abhavada daha məğrur və göz oxşayan şəkildə açır.
Çünki 44 günlük vətən müharibəsində mənfur düşmən üzərində əldə edilən qələbə sayəsində Xocalıda qətlə yetirilən günahsız insanların qisası alındı. Şəlalə Ağaşırnova, Rüfət Məmmədov, ATV Xəbər. Və sonda Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar olaraq Sərhədçi İdman Mərkəzində Dövlət Sərhəd Xidməti, Gənclər və İdman Nazirliyi və Cüdo Federasiyasının təşkilatçılığı ilə yeniyetmələr arasında Cüdo üzrə Sərhədçi Kuboku yarışı keçirilib. Öncə dövlət himni səsləndirilib və Xocalı qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. 2 gün davam edəcək yarışda paytaxt və bölgələrdən 248 idmançıdan ibarət 44 komanda iştirak edir. Yarışın keçirilməsinin məqsəd yeniyetmələri beynəlxalq yarışlara hazırlamaqdır. Əsrin faciəsi olan 26 fevral Xocalı soyqırımına həsr olunmuş Cüdo üzrə Sərhədçi Kubokunun keçirilməsində məqsədimiz odur ki, yeniyetmə gənclərimizin daha vətənpərvər böyüməsində və beynəlxalq yarışlarda uğurlu iştirakçı kimi hazırlıq proseslərindən biridir və bizim bu yeniyetmə gənclərimiz bu yarışlarda öz qüvvələrini sınayacaqlar və beynəlxalq arenada ölkəmizi layiqincə təmsil edəcəklər. ATV Xəbər komandası bugünlük öz işini yekunlaşdırır. Təşəkkür edirik ki, bizə baxdınız. Gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.